要说Hazırda Nəsimi rayonu Mirzə İbrahimov küçəsi Dalan 4 ünvanındayıq. Burada yaşayan sakinlərin iddialarına görə ərazidə çox sayda narkomanlar məskunlaşıblar. Həqiqətən də ərazidə olarkən narkotik vasitələrdə istifadə olunan preparatlara və özündə olmayan bir qrup insana rast gəldik. O dalandan kesildi bu bura, buradan kesildi. Biz onu istemirik. Və salam işləmə. Mayı yığışdırmağı lazım. Kesməzsən, ha? Bu cür yeri, bu cür vəziyyətə söküblər, xarabalığa çeviriblər. Əlbəttə ki, xarabalıqda belə şeylərə rast gəlmək mümkündür. Bu başqa cür ola bilməz. Burada insanlar yaşayır, yaşlı adamlar yaşayır. Hamısı demək olar ki, çoxu yaşlı adamlardır, qadınlardır. Sahə rəisimiz var idi, indi deyəsən yoxdur. Gəlirdi, qovluyurdu burada, müraciət edirdi. Bir saatdan sonra yenə daraşırdılar bura. Müraciət eləmişəm, bu gündə 21-ci bölməyə müraciət eləmişəm. Sahə müvəkkili bura, bir dəqiqə təyin olunan sahə müvəkkili yoxdur. Bura isə narkoman olduqları iddia olunan daha bir qrup şəxsin gecələdiyi yerlərdən biridir. Girişdə isə belə bir maraqlı lövhə quraşdırılıb. Kənar şəxslərə giriş qəti qadağandır. Onların vəziyyətini öyrənmək üçün əraziyə daxil olacaq. Siz burada niyə məskunlaşmısınız? Bir adamı adı dağıtıqda yaxşıdır. Ayaqqabını oğurlayıblar. Yoldaşımın paltarını zibədən oğurlayıb aparıblar. Vanna qazan, alüminium qazan qoymuşduq həyata, oğurlayıb aparıblar. Bizə demək olar ki, 300 manata yaxın ziyan vurulub. Yəni, xalçalarımızdır, paltarlardır, kutqalardır, qış mövsümə aid olan. Hətta yəni, elə gün olur ki, bir də görürsün, yanğın iyisi gəlir qırağdan. Yəni, o arı kəsişmədən. Bilmirik, nə inirlər yəni. İndiyə kimi də hələ sözə bilmirik ki, o yanğın nədən əsaslanır. Həmin əraziyə əlavə naryat qrupları cəlb olunub. Ərazidə müşahidə olunan negativ halların aradan qaldırılması istiqamətində Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Nəticəsi barədə əlavə məlumat veriləcəkdir. Nəsimi rayon icra hakimiyyətindən isə bildirildi ki, bununla bağlı quruma hər hansı bir müraciət daxil olmayıb. Lakin Baku TV-nin sorğusuna əsasən müvafiq qurumlara dərhal məlumat veriləcək. Xatırladaq ki, bir müddət əvvəl Baku TV olaraq Yasamal rayonu Zivərbəy Əhmədbəyov küçəsi 10 ünvanında yerləşən, yarımçıq tikilidə hökm sürən oxşar vəziyyəti də çəkib göstərmişdik. Məhz həmin sujetimizdən sonra aidiyyatı qurumlar hərəkətə keçdi, lazımi tədbirlər görüldü.